təmin rəhbərlərimiz əziz valideynlər. Biz Çağdaş Təhsil Komandası olaraq bu gün Azərbaycanda çox gözəl rayonlardan biri olan Qubar rayonunda. Qubar rayonunda həm qabaqcıl elmlər müəllimləri səhmişik, qabaqcıl elmlər şagirdləri, tələbələr, prezident təqaüdçüləri, rektor müəllimlər və o cümlədən də bizim qabaqcıl elmlər şagirdlərimiz səhmişik. Və Quba şəhəri 3 saat tam orta məktəbi hər zaman uğurla nailiyyətləri ölkədə seçilibdir, sevilibdir. Şagirdlərin uğurla nailiyyətləri hər zaman ölkədə ən yüksəkdə olan məktəblərdən biri olubdur. İgit balamız, adın nədir sənin? Bəli. Familiyan nədir? İsmailov. İsmailov, çox gözəl. Gələcəkdə inşallah hansı sənətin peşən sahibi olmaq istəyirsən? Həkim. Həkim olmaq istəyirsən? Biraz ölkəm danış görürüm. Hansı məktəbin şagirdisən? 3 nömrəli. Hansı şəhər? Quba. Quba şəhər 3 saat tam orta məktəbin qabasının önündə şagirdi. Məktəbdə ən çox sevdiyin müəllimlər hansı müəllimlərdir? Sevda müəllim. Sevda müəllim. Biz də Sevda müəllimə başda bütün müəllimə, bütün müəllim kollektivimiz adımızdan dərin təşəkkürümüzü bildiririk. Və ana, sizi də xoş gördük. Sağ olun. Biz bilirik ki, siz də ziyalı bir insansınız, ziyalı bir xanımsınız və əzizləyəcəyimiz gələn sahibimizə inşallah qabası müəllim tövbə çəkəcək. Hələ bugün şagird üçün gəlmişik. Müəllimə, anası gözəl müəllimədir, qabası müəllimə öyrətdi müəllimdir. Və biz istəyərik ki, bir ana kimi öz rəşidlərini deyəsiniz. Adınız nədir? Adım Aytəkin. Aytəkin xanım, hoş gördük. Çox sağ olun, siz də xoş gördük. Mən balamı ona arzulayıram ki, gələcəkdə öz yolunu özü seçsin, istədiyi sahədə uğurla irəliləsin. Yəni, biz ona ailə olaraq heç bir məhdudiyyət qoymuruq, heç bir qarşısına öhdəlik qoymuruq ki, sən bunu eləməlisən, sən bu olacaqsan. Sadəcə olaraq ona arxadayaq dururuq ki, öz istədiyi sahədə istədiyi kimi möhkəm addımlarla addımlasın. Çox gözəl. Biz də sizə uğurlar dilərik. Arzumuz odur ki, İgit balamız gələcəkdə prezident təqaüdçisi olsun. Həm Sual Kəlləcəli, Çağbaş Təhsil Komandası rəhbəri. Gəlin onun haqqında gözəl çəkişlər edin. İnşallah. Ancaq biz uğurlar bunu arzulayırıq. Çox sağ olun. Hörmətli izləyicilərimiz, hörmətli tamaşaçılarımız, Çağbaş Təhsil Komandası olaraq bizim Vəli balamız arzumuz nədir? Gələcəkdə hansı sənətin peşən sahibi olmağına baxmayaraq, Azərbaycanımızın bayrağını yüksəklərə qaldıran dəyərli vətəndaşlarımızdan biri olsun. Təşəkkür edirik, sənə uğurlar dilərik. Sağ olun. Əziz izləyicilərimiz, əziz tamaşaçılarımız, əziz valideynlərimiz, əziz şagirdlərimiz, biz bu günlərim Azərbaycanımızın çox gözəl bölgəsi olan Quba şəhərindəyik. Quba şəhərində biz gözəl bir ailənin qonağı olduq, gözəl balamızın gəldik qonağı olduq. Bizim Səhət balamızın qonağı olduq, Quba şəhəri 3 saat tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdinin qonağı olduq. Gözəl bala, İgit bala, adın nədir sən? Səhət. Səhət, familiyan nədir? Əliyev. Əliyev Səhət. Səhət bala, neçən sinifdə oxuyursan? 4-cü sinifdə. Gələcəkdə inşallah hansı sənətin peşən sahib olmaq istəyirsən? Müəllim olmaq istəyən, həkim olmaq istəyən, polis olmaq istəyən, kim olmaq istəyən? Polis. İnşallah arzu edirik gələcəkdə ən yüksək balla polis akademiyasına qəbul olasan, polis olasan biz də səndən bağlı gələk gözəl çəkişlər edirik. Amma şərəfli polislərdən biri olasan, qanun keşiyini olasan inşallah. Sənin yaxşı təhsil almağında daha çox əziyyət çəkənlər birinci növbədə müəllimlərdir. Müəllimlərin adlarını deyə bilərsən, hansı müəllimləri daha çox sevirsən? Sevda müəllim var. Çox gözəl. Sonra? Elmir Əmirov var. Sonra? Başda Sara müəllim olmaqla bütün müəllim kollektivini öz adımızdan dərən təşəkkürünü bildiririk. Bəli, bütün müəllimlər öz adımıza sağ ol deyirik. Bizim belə bir gözəl balalar yetişdirdiyinə görə sağ ol deyirik, təşəkkür edirik. Amma müəllimlərlə bərabər sənin yaxşı təhsil almanda, yaxşı vətəndaş olmanda nənənin də, babanın da, atanın da, anan da rolu böyükdür. Babanın adı nədir? Əsəd. Əsəd bəy, sağ ol deyirik. Nənənin adı nədir? Reyhan. Reyhan xanıma da sağ olunuz deyirik, fürsətdən istifadə edin. Gecə gündüz əziyyət çəkən atanın adı nədir? Elman. Elman bəy hansı sahədə çalışır? Mağazada. Dükanda işte, ticarətlə məşğuldur. Gecə gündüz əziyyət çəkir, yuxusuz qalırsın, yaxşı təhsil almaq üçün əlindən gələn əsir gəlmir. Atana da burada fürsətdən istifadə edib sağ ol deyir. Ki sənin kimi istedadlı balalar yetişdirirlər, sənin üçün daha çox əziyyət çəkir və sənin təlim tərbiyyədən üçün də məşğul olan anana da sağ ol deyir. Anana da nədir? Fərqanə. Fərqanə xanıma sağ ol deyir. Qardaş bacın varmı? Neçə qardaş bacısınız? Bir də bacım var. Adı nədir bacın? Sonra neçə sinif oxuyur? Sinifdə deyil, 4-cü kursdur. 4-cü kursdur, ay maşallah. İnşallah arzu edirik ki, sən də bazın kimi ali məktəbə qəbul olsan, vətənimizə dəyərli vətəndaş olasan. Çağdaş Təhsil Komandası olaraq bizim arzumuz odur ki, gələcəkdə hansı sənətin peşən sahibi olmağına baxmayaraq, vətənimizin dəyərli vətəndaş olasan. Azərbaycanımızın bayrağını yüksəklərə qaldıran Azərbaycanımızın dəyərli vətəndaşlarından olasan. Mən Vüsal Kəlləcəli gəlib sənin haqqında gözəl çəkişlər edirsin.
Təşəkkürlər, minnətdaram, çox sağ ol deyəm. Sağ ol. Əziz izləyicilərimiz, əziz tələbələrimiz, əziz şagirdlərimiz, əziz valideynlərimiz, ilk çağdaş təhsil komandası olaraq günlərin çox gözəl rayon olan, şəhər olan Quba şəhərindəyik. Quba şəhərində çox qabaqcı və minlərin şagirdlərlə görüşlər apardıq. O qabaqcı şagirdlərlə bir də bizim Şüleybalamızdır. Şüleybala səni xoş gördük, onların bulursun, maliyyətlərin bulursun. Şüleybalamız Quba şəhəri Üstəlitən Orta Məktəbin qabaqcı müəllimlərin şagirdidir və Sevda müəllimlərinin doğulur. Sevda müəllimə də qabaqcı müəllimlərin müəllimdir. Fürsətdən istifadə edib Sevda müəllimə də olduğumuzdan dərin təşəkkürümüzü bildiririk. Başda məktəbin direktoru Sara xanımına, bütün müəllim kollektivinə biz özü dərin təşəkkürümüzü bildiririk. Şüleybalamızla bağlı istəyirik özünüzü tanış olasınız. Buyurun bala. Adın soyadın nədir sənin? Ağayəmə Sinir. Neçə sinif oxuyursan? Dördə. Gələcəkdə inşallah hansı sənədin peşən sahibi olmaq istəyirsən? Həkim. İnşallah. Bəs məktəbdə ən çox sevdiyin müəllimlər hansı müəllimlərdir? Sevda müəllimə, Nurani müəllimə. Və bütün müəllimlər. Biz də bütün müəllimlərə zəhmətindən dərin təşəkkür edirik. Və sən yaxşı təhsil almanı daha çox əziyyət çəkən həm də biz bilirik ki, babandır, atadır, anadır. Babasının adı nədir? Adım Qafardır. Qafar bəy, sizə dərin təşəkkür edirəm. Belə bir el məsəli var, deyək dövlətdə dəvədir, övladda nəvədir. Siz də bilirik gözəl ağsaqqalsınız. Övladlarınızın yaxşı təhsil olmaq üçün əlinizdən gələn əsər gəməmişsiniz. O cümlədən də istəyirəm ki, öz nəvənizlə bağlı bir ləşirlər deyəsiniz. Nəvəm sözə baxan uşaqdır. Hər gün məktəbdə gələndə məni şadlandırdı. Baba 5 aldı, 5 aldı. Sınıf qələbəsində şeklim var. Birinciyəm sirpomon. Və biz də sizi kimi ağsaqqallarla fəxr edirik. Sizlər ki, bu şagirdlərin yaxşı oxuması üçün, yaxşı təhsil alması üçün bu qədər həm onları motivasiya edirsiniz, həm onlara daha olursunuz. Söz adından sağ ol deyirik. Və ondan əlavə biz bilirik ki, bizim gözəl balamızın həm atası da, anası da gözəl balamızın təhsilindən daha çox ona daha olurlar. Atanın adı nədir? Orxan. Orxan bəy. Hansı sahədə çalışır? Bazar. Ticarətlə məşğuldur. Gecə gündüz əziyyət çəkir, yuxusuz qalır, soyuqda, şaxtada. Sizin yaxşı təhsil almaq üçün əlindən gələn əsir gəlmir. Ona görə atana da zatından sağ ol deyirik. O cümlədən də ananın adı nədir? Zülfiyyə. Zülfiyyə xanım da sağ ol deyir. Zülfiyyə xanım da sizin yaxşı təhsil almaq üçün, təlim təqdə olmaq üçün əlindən gələn əsir gəlmir. Ona görə fürsətdən sonra sənə də sizə də sağ ol deyirik. Və o gün olsun ki, bizim igid balamızla mətəbə qəbul olsun və yaxşı oxusun. Sənin adın nədir? Qoç. Heybət. Bəy, sən bacına nə arzulursan, nə deyə bilərsən? Yaxşı oxumağına sizə uğurlar diləyirik. Çağdaş təhsil komandası olar. Bizim arzumuz odur ki, demək, gələcəkdə bizim üstünə balamız kimi şagirdlərimiz hansı sənətin peşən sahibi olmağına baxmayaraq da vətənimizin dəyərli vətəndaşları olsunlar. Və fürsətdən istifadə əziyyət olan burada Çağdaş Təhsil Komandasının kameramanı Elin bəyə də dərin təşəkkür edirəm. Bizim illərdir, neçə illərdir lider kanalında işləyir, ANES-də işləmiş Nəcibə xanımı da dərin təşəkkür edirik. O cümlədən də Şəfə xanımı da dərin təşəkkür edirik. Uğurlar dilərik, nailiyyətlər dilərik. Sağ olun. Əziz izləyicilərimiz, əziz valideynlərimiz, əziz şagirdlərimiz, əziz tələbələrimiz, əziz bizim izləyicilərimiz. Və biz bu günlərin Çağdaş Təhsil Komandası olaraq Azərbaycanımızın çox gözəl bölgələrindən biri olan Quba şəhərindəyik. Quba şəhərində biz çox gözəl bir ailəni, ziyalı bir ailəni qurmalıyıq. Həm müəllimə, həm həkim və o zaman gözəl bir igid balamızı qurmalıyıq. Və mən istəyirəm ki, birinci bizim igid balamızdan başlayaq. İgit babamız, adın, soyadın, atanın adı? Adın, soyadın nədir? Məhəmməd. Familiyan? Babayev Məhəmməd. Çox gözəl. Bəli, bu günləri biz Quba şəhər Üstəlitən Tam Orta Məktəbin qabaqcı və nümunəvi gələcəkdə şagirdi olacaq Babayev Məhəmməd babamızın qonağı. Bəli, əlbəttə ki, Babayev Məhəmməd müəllimə çox qabaqcı və nümunəvi bir müəllimə, Övsiyyət müəllimənin şagirdidir. Övsiyyət müəllimə haqqında biz bir müddət əvvəl bizim saytlarımızda, sosial şəbəkələrimizdə, hətta gələcəkdə televiziyada xəbərlərdə də veriləcək müəllimə haqqında. Amma özümüzə borc bildik ki, onun şagirdləri haqqında da yazı hazırlayaq. Onlardan biri də bizim Məhəmməd balamızdır. Məhəmməd bala, gələcəkdə inşallah hansı sənətin peşən sahibi olmaq istəyirsən? Həkim. Həkim olmaq istəyirsən. Niyə həkim olmaq istəyirsən? Çünki adamları sağaltmaq istəyirsən və amma atan kimək olmaq istəyirsən. Çox gözəl, çox şad olduq. Mən atası, bir daha sizə xoş gördük. Xoş gördük. Adınız nədir sizin?
Adım Anardır. Anar Bey, çok güzel. Quba şəhərində tanınmış həkimlərdən biridir və çox gözəl bir ailənin qonağıyıq. Həkim, mən sizin haqqınızda araşdırmalar aparırım, sizin haqqınızda sorular aparırıq. Siz həm gözəl ailə başçısınız. Övladlarınızın yaxşı təhsil alması üçün, yaxşı vətəndaş olması üçün əlinizdən gələn əsər gəlmişsiniz. Ona görə sizə öz adımızdan dərin təşəkkürümüzü bildiririk, minnətdarımızı bildiririk. Və o gün olsun ki, sizin balalarınız ali məktəbə qəbul olsunlar, prezidentə qayıtsız olsunlar. Mən əmrisi Vüsal Kəlbəzərlə gəlsin və bizim kameramanımız inşallah Emin bəy, bizim baş rektorun müavini Nəcvə xanım və bizim bölgə müxbirimiz inşallah Şəfa xanım da gəlsinlər. Sizinlə bağlı gözəl çəkişlər aparsınlar inşallah. Sizə uğurlar diləyirəm, nailiyyətlər diləyirəm. Təşəkkür bildirirəm. Həmişə siz bizim qonağımız olasınız. Xoş oldu sizləri tanımaq, bu süre arxasında birlikdə əyləşmək və övladlarımızın gələcəyi üçün belə qapılar açıldığınıza görə sizə dərin təşəkkürümü mən də bildirəm, ailəmiz adından təşəkkür. Çox sağ olun, minnətdarım bildirik, uğurlar diləyirik, sağ olun. Bizim İgid balamız bu Çağdaş Təhsil qəzetinin xüsus buraxışında, inşallah jurnalda bizim qoçaq balamız haqqında məqalə verəcəyik və ondan əlavə biz İgid balamızın həvəskar çəkilişlərlə tanış olduq. Hörmətli bizim izləyicilərimiz, baxarsınız, görün, bax, bunlar bizim İgid balamızın çəkilişləridir və indi inşallah bunları hissə-hissə bizim sosial şəbəkələrini gələcək paylaşacaq. O gün olsun ki, inşallah gözəl gələcəkdə, inşallah rəsm əsərləri olsun ki, o rəsm əsərlərin qiyməti milyonlarla qiymətə hesablansın inşallah. Və sənə uğurlar diləyirik, qoçaq balam. Məktəbdə ən çox sevdiyin müəllim hansı müəllimdir? Ösiyyət Bəkirəm. Ösiyyət müəllim. Çox ösiyyət müəllim biz də çox istəyirik. Təşəkkür edirik. Bütün müəllimlər, bütün şagirdlər, bütün tələbələr çox istəyir. Buradan da fürsətdən istifadə müəllimənin özünə və ailəsinə dərin təşəkkür bildirirəm ki, həqiqətən mənim Quba şəhərində tanıdığım çox gözəl ziyalı ailələrdən biridir. Dərin təşəkkürümü bildirirəm öz adımdan. Və keçid alaq bizim qoçaq balamızın anası ilə bağlı. Acı bir daha sizi də xoş gördük. Çox sağ olun. Hər bir ananın, çox sağ olun, ən böyük arzusu övladlarının gözəl günlərini görməkdir. Hər bir ailənin də övladlarının təlim-tərbiyə olmasında ananın da böyük qüvvəsi olur. Biz bilirik, siz ali təhsilli müəlliməsiniz və övladlarınızın yaxşı təhsil olması üçün, həm də yaxşı vətəndaş olması üçün, təlim-tərbiyə olması üçün siz də əziyyət çəkirsiniz. Ata həm evdə, həm çöldə əziyyət çəkir. Əllərin qabağı ilə əziyyətsiz, yuxusuz qalır, maddi və mənəvi tərəf. Amma ana əsas onların təlim tərbiyəsinə məşğul. Ona görə siz adınızdan dərin təşəkkürümü bildiririk. Sizin adınız, soyadınız? Babayeva Gülnarə. Mən də Məhəmmədimizin mamasıyam. Çalışıram ki, təlim təhsilində, yəni çalışıram hər gün dərslərinə, yəni bir yayını qalmasın. Hər gün öyrətirəm. Özüm də rus dili müəlliməsiyəm. Ösiyyət müəllimə mənim də müəlliməm olub. İqtidai sinif müəlliməm olub. Eləcə də bu günlər uşağımın da müəlliməsidir. Hamımızın sevimlisidir. Çox sağ olsun Ösiyyət müəllimə də. Buradan öz təşəkkürümü bildirirəm ki, yəni qürur vericidir ki, bu günləri biz onun davam edirik. Mən məsələn filologiyanı yetirmişəm onun sahəsində. Buradan ona çox təşəkkürümü bildirirəm. İnşallah Məhəmməd də ziyalı bal olsun, oxusun, ali savad qazansın. Biz də baxıb uğuruna daima fəxr edirik. Bir valideyn üçün övladının uğuruna baxıb fəxr etmək mühümdür yəni. Çox sağ olun. Biz də övladımızdan sizə dərin təşəkkürümü bildiririk, minnətdarlığımızı bildiririk. O gün olsun ki, inşallah övladlarınız ali məktəbə qəbul olsunlar. Biz də gedək gözəl çəkişlər. İnşallah. Təşəkkürlər, minnətdarım, çox sağ olun.